Gənclərin rolunu mən həmişə çox yüksək qiymətləndirmişəm. Bugün də Azərbaycan gəncləri ölkəmizin uğurlu inkişafında öz fəal rolunu oynayır. Gənclər cəmiyyətimizin, deyə bilərəm ki, ən fəal təbəqəsidir və bugün gənclərə geniş imkanlar yaradılır. Gənclər önəmli vəzifələrə təyin olunur. Nazir, icra başçısı vəzifələrinə. Eyni zamanda Milli Məclisdə kifayət qədər gənclərimiz var və DOST mərkəzində çalışan insanların demək olar ki, hamısı gənclərdir. Və məhz innovasiya olan maraq, gənclərin fəallığı, onların müasir bilikləri imkan verdi ki, Azərbaycan öz daxili intellektual resurslar hesabına belə mərkəzləri yaratsın və eyni zamanda dediyim kimi digər ölkələrlə bu təcrübəni bölüşsün. Ona görə gənclərlə mənim çox saylı görüşlərim əsnasında həmişə onları mən biliklərə cəlb edirəm, dəvət edirəm ki, yaxşı oxusunlar, yaxşı peşəkar olsunlar və öz fəaliyyəti ilə ölkəmizin inkişafına daha böyük xidmət göstərsinlər. Və şadam ki, bugün bizim gənclərimiz ən yüksək meyarlara cavab verir. Bilik, peşəkarlıq, yenilik, müasirlik baxımından. Eyni zamanda onu da bildirməliyəm ki, gənclər xoşagəlməz hallara qarşı da mübarizədə bizə böyük dəstək olurlar və bütünlükdə, gələcəkdə Azərbaycanı idarə edən insanlar bugünkü gənclər. Ona görə onların bilikləri və eyni zamanda vətənpərvərliyi bizim müstəqilliyimizi daima gücləndirəcək və ölkəmizin uzun illər, on illiklər bundan sonra dayanıqlı inkişafını təmin edəcək.